44 sınav imtahanı. 4. sinif sual 22. Hansı şagird hesablama zamanı səhvə yol verib? A bəndinə nəzər salaq. Deməli 24 24237 böl 3. 24 böl 3 8. 8 vur 3 24. 0 2 2 3-ə bölünmədiyi üçün burası 0 əlavə edirik və 3 aşağı gətiririk. 23 böl 3 7 7 vur 3 21 23 çıx 21 2 27 7-ni aşağı gətirdik. 27 böl 3 9. Deməli, birinci misalımızın cavabı 8079 olmalıdır. Və baxırıq ki, A bəndində şagird bölmə əməlini yerinə yetirərkən səhvə yol vermişdir. Cavab 8079 olmalıdır. Deməli, doğru bəndimiz A bəndidir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.